Ermənistan çarəsizlikdən bu yola da əl atdı. Belə ki, 44 günlük vətən müharibəsində Ermənistan ordusunun verdiyi ağır etkilərin nəticələri özünü getdikcə daha da qabarıq göstərməkdədir. Vətən müharibəsindən sonra Ermənistanı tərk edənlərin sayının günü-gündən artması, gənclərin bilərəkdən orduya getməkdən imtina etməsi və demografik göstəricilərin daha da pisləşməsi erməni ordusunu şəxsi heyət çatışmazlığı ilə üz-üzə qoyub. Hətta Ermənistan sərhədlərinin tam şəkildə Rusiya sərhəd xidmətinə verilməsi belə bu boşluğu doldurmağa kifayət etmir. Vəziyyətdən çıxmaq üçün isə çiçəklənən Ermənistan fraksiyası parlamentdə hərbi xidmət və hərbçinin statusu haqqında qanun layihəsi təqdim edib. Layihə artıq ikinci və sonuncu oxunuşdan da keçib. Qanun layihəsinə əsasən, muzlu hərbçilərin erməni ordusunda xidmət yaşı 50-dən 63-ə qaldırılıb. Ermənistan Müdafiə Nazirliyi də qanuna düzəlişə müsbət rəy verib. Artıq yaşlı nəslin orduya cəlb olunması Ermənistanda vəziyyətin ağır olduğunun bariz göstəricisidir.